Vakıfa, hürmetli ziyalılar, hürmetli Vakıfyan sakinleri, bugün Vakıf icra nümayenlerinin hesabatıdır. Hamınıza hoş geldiniz. Hamınıza salamlayıram. Bugün mənim hesabatımda Zaxarovun icra hakimiyyəti başçısının Aqrar Sözləcəm Malik İlkin Şəhzadə canavar iştirak edir. Eyni zamanda Zaxarovun icra hakimiyyəti ərazi idarəetmə üzrə baş mütəxəssis İlqar Vəliyev iştirak edir və tikinti şirkətinin nümayəndələri burada iştirak edir. Zaxatala qəzetinin baş redaktoru İbrahim Nəhəm iştirak edir və biz hesabatı başlayaq. Hesabatı başlamaq üçün demək hesabatı aparmaq üçün sədr təyin olmalıdır, seçilməlidir. Eyni zamanda demək katib. Kimi təklif edirsiniz? Bunu səsə qoyaq. Yəni, həmin təklifdən kim razıdır? Eyni zamanda burada hesaba hava soyuq olduğu üçün 25 dəqiqə nəzərdə tutulub. Çıxışlar üçün 3 dəqiqə və sual, yəni çıxışlar üçün 3 dəqiqə. 25 dəqiqə hesaba düşün. Bu təklifi mən verirəm, bunu səsə qoymaq lazımdır. Kim bu təklifdən razıdır? Yəni, hesabatı başlaya bilər. Hörmətli vakıflar, Zaxarova İcra Hakimiyyəti başçısının müxaq ərazi nümayəndəliyi 2013-cü il ərzində öz fəaliyyətini Azərbaycan Respublikası Prezidentinin 6 iyun 2012-ci il tarixli 648 sayılı fərmanı ilə təsdiq edilmiş yerli icra hakimiyyəti haqqında əsasnamənin tələblərinə uyğun qurmağa çalışmışdır. Eyni zamanda Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev cənablarının 24 noyabr 2003-cü il tarixli 4 sayılı fərmanı ilə təsdiq edilmiş Azərbaycan Respublikası regionlarda sosial-iqtisadi inkişafını sürətləndirməsi haqqında fərmanların sonuncu bəndində göstərilən vətəndaşların təklif, ərizə və şikayətləri vaxtında baxılması, həyata keçirilməsi istiqamətində tədbirlər görmüş və bu sahədə qüvvədə olan təlimatlara əsasən öz işini qurmuşdur. O cümlədən Azərbaycan Respublikası Prezidenti 27 sentyabr 2003-cü il tarixli 435 sayılı fərmanı təsdiq edilmiş dövlət hakimiyyət orqanlarında idarə təşkilat müəssisələrində gərgüzarlığın aparılmasına dair təlimatların içində rəhbər tutmuşdur. Son 10 ildə həyata keçirilən məqsədə yönlü siyasət sahəsində regionda eyni zamanda dünyada söz və nüfuz sahibinə çevrilən Azərbaycan öz inkişaf tempi ilə beynəlxalq miqyasda diqqət mərkəzindədir. Bugün artıq Azərbaycan inkişaf edən, müasirləşən, qlobal layihələri reallaşdıran, böyük beynəlxalq tədbirləri ev sahibliyi edən dövlətə çevrildi. 2013-cü ilin 9 oktyabrında keçirilən prezident seçkilərində İlham Əliyev cənablarının səs çoxluğu ilə mütləq qələbə qazanması xalqımızın bu seçkidə ulu öndər Heydər Əliyevin siyasi kursunun layiqli davamçısı ölkədə sabitliyin, əmin-amanlığın, dinamik inkişafın təminatçısı olan layiqli namizədi özdə prezident seçməsi doğma Azərbaycanımızın bundan sonraki inkişafına zəmin yaradır. Prezident Cənab İlham Əliyevin müdrik rəhbərliyi sayəsində dünya birliyində öz layiq yerini tutan, dayanıqlı və davamlı iqtisadi inkişafa nail olan Respublikamız dünyanın ən inkişaf edilmiş ölkələrindən birinə çevirmək hədəfinə doğru böyük inanla veriləyir. Ötən hər bir bütün sahələrdə əldə olunan uğurlarla tarifə düşür. Artıq neçə ildir ki, ölkə iqtisadiyyatı dinamik inkişaf edir. Bu mənada yola saldığımız 2013-cü ildə istisna il olmadı. Bu təsadüfi deyil. Qazanılan uğurla aparılan iqtisadi siyasətin məntiqi nəticəsidir ki, rayonumuzda həm də kəndimizdə 2013-cü il uğurlarla yadda qalan illərdən olmuşdur. 2014-cü il yanvar ayının 9-cu Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevin sədrliyində Nazirlər Kabinetinin 2013-cü il sosial iqtisadi inkişafı yekunlarında 2014-cü il qarşıda duran vəzifələrə həsr olunmuş iclası keçirilmiş, Respublikanın sosial iqtisadi inkişafının konturları müəyyən edilmiş, 2014-cü il Azərbaycan Respublikasının sanayi ili elan edilmişdir. Zaqtalar rayonunda müxalq kəndində sosial iqtisadi inkişafın əsas şəkildə hiss olunmaqdadır. Kəndimizdə 2013-cü ildə müxalq kəndinin yuxarı ərazisində 1,3 km qaz xətti 100 diametri borularla əvəz olunsa da, həmin xətlərin yenidən istismara hazırlığı təmin olunmuşdur. Hal-hazırda qaz çəkilişi davam etməkdədir. 1258 evə qaz xətti çəkilmişdir. Zaqtalar rayon icra hakimiyyətinin köməkliyi ilə kənd ara yollarında təmir işləri
aparılmışdır. Xarkənd Zəqtar rayonunun qədim və böyük kəndlərindən biridir. Nümayəndəliyin əhatə etdiyi yaşayış məntəqələrində 2512 təsərrüfatda 7616 nəfər əhali yaşayır. Onlardan 3824 nəfəri kişi, 3792 nəfəri qadınlar təşkil edir. 1037 nəfər təqaüdçü, 1190 nəfər məktəblidir. 758 nəfər az yaşlı uşaqlar, 4631 nəfər isə əmək qabiliyyətlidir. Qayıb əhali 304 nəfərdir. Əhali əsas məşğuliyyəti uzun illər tütünçülük, taxılçılık, buramaçılık, heyvandarlık olmuşdur. Hazırda kəndimizin əhalisi əsasında taxılçılık, tunduqçılık, heyvandarlıqla məşğul olur. Nümayəndəlik hesabat dövrünün öz fəaliyyətini 13 maddədən ibarət tədbirlər planı, 12 maddədən ibarət mədəni kütləri tədbirlər planına uyğun qurmuş, nəzərdə tutulan tədbirlərin vaxtında həyata keçirilməsi üçün maksimum səy göstərmişdir. Nümayəndəlikdə tədbirlər planı və icra hakimiyyət başçısının sərəncamlarına uyğun olaraq dövlət bayramları və tarixi günlər qeyd olunmuş, bununla əlaqədar mədəni kütləri tədbirlər həyata keçirilmişdir. Mədəni kütləri tədbirlərin həyata keçirilməsi rəhbərliyin tövsiyələri ilə bərabər yerli təşkilatların gücündən tam istifadə edilmişdir. Muxaq bələdiyyəsinin məktəblər, xəstəxanalar, uşaq bağçası belə tədbirlərdə fəal iştirak edirlər. Hesabat müddətində nümayəndəyə yuxarı dövlət orqanlarının rayon icra hakimiyyətindən daxil olan sənəd və materialların icrasını maksimum səy göstərilmiş, rayon icra hakimiyyətinin sərəncam və tapşırıqları vaxtı-vaxtında icra olunmuşdur. Ərazimizdə enerji haqlarının yığılması 100% yerini yetirməklə rayon səviyyəsində olmuşdur. Bir sözlə, enerji haqlarının yığılmasında əvvəlki illərdə nisbətdə çox böyük dönüş yaranmışdır. Yay aylarının quraq keçməsi nəticəsində əhalinin içməli su ilə təminatında bir sıra çətinliklər yaranmışdır. Təkcə yay aylarında deyil, il boyu kəndin su ilə təminatında müəyyən problemlər vardır. 2012-ci il may ayının 7-sində, 7.2 tam gücündə dəhşətli zəlzələ baş vermişdir. Zəlzələ baş verdikdən sonra Azərbaycan Respublikasının prezidenti Möhtərəm İlham Əliyev cənablarının may ayının 9-unda Zaqatala rayonuna səfəri oldu. Bölgədə yaşayan insanlara görüşən prezident aidiyyəti strukturları tapşırıq və tövsiyələrini verdi. Möhtərəm prezidentin cənab İlham Əliyev rayonumuzda zəlzələ episentrində gələcək insanlarda yaşamaq və qrup yaratmaq əzmini gələcəyə ümidini artırdı. 2013-cü ildə Muxaq kəndində 37 2 otaqlı, 72 3 otaqlı, 31 4 otaqlı, 45 5 otaqlı, cəmi 185 ev tikilərək kənd sakinlərinin istifadəsinə verilmişdir. Həmin evlərin tikilisində zəhmət olan bütün insanlara öz minnətdarlığımızı bildirdik. Xüsusi olaraq qeyd etmək lazımdır ki, Muxaq kəndində çalışan AVS şirkəti onun rəhbərliyinə təşəkkürümüzü bildirdik. AVS şirkəti tərəfindən 2012-2013-cü illərdə Muxaq kəndində 385 ev tikilmişdir. Bugünə qədər Muxaq kəndində 550 ev tikilərək kənd sakinlərinin istifadəsinə verilmişdir. 2014-cü ildə Fövqəladə Hallar Nazirliyinin komissiyası tərəfindən qəzalı evlərin tikilməsi davam etdiriləcəkdir. Muxaq kəndində görülmüş işlərə görə kənd sakinlərinin Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyev, Fövqəladə Hallar Naziri Cənab Kəmaləddin Heydərov, Zaqatala rayon icra hakimiyyətinin başçısı Cənab Murad Əhmədzadəyev burada çalışan tikinti şirkətlərinə təşəkkürümüzə dərin minnətdarlığımızı bildiririk. Ərazidə 2 tam orta məktəb, bir ümumi orta məktəb, bir mədəniyyət evi, 2 kitabxana, ateist, Muxaq kənd həkim məntəqəsi bir boş fəaliyyət göstərir. Muxaq kənd 1 sayılı orta məktəbində 432 şagird, 57 müəllim. Muxaq kənd 2 sayılı orta məktəbində 381 şagird, 63 müəllim. Muxaq kənd 3 sayılı ümumi orta məktəbində 93 şagird, 24 müəllim vardır. Yeni dərs ilinin hazırlıqla əlaqədar məktəblərdə bir sıra tədbirlər həyata keçirilmişdir. Ali məktəbdə 26 nəfər məzun qəbul olunmuşdur. Zəhlar və İcra Hakimi Başçısı Cənab Mübaz Əhməd 29 Mart 2013-cü il tarixində Muxaq kənd ictimaiyyətində görür. Həmin görüşdə irəli sürülən təkliflər müzakirə olunmuş, olayın həyata keçirilməsi əlaqədar aidiyyət təşkilatları öz tapşırıq və tövsiyələrini vermişdir. 2013-cü il hesabat dövründə Muxaq nümayəndəliyi, Muxaq bələdiyyəsi ilə birlikdə kəndin mərkəzi eyni zamanda daxil yollarında ağacların ağardılması, kənd qəbristanlığında təmizlənməsi, yollarda çinqulun döşənməsi işləri aparılmışdır. Zaqatala Bakı magistral yol kənarları kol kəsdən təmizlənmiş, eyni zamanda yolda ağacların budanması işləri aparılmış, qurumuş ağacların yerində yeni ağaclar əkilərək bərpa edilmiş və ağardılma işləri görülmüşdür. Ərazimizdə fəaliyyət göstərən həkim məntəqəsində bir həkim stomatoloq, bir akuşer, ginekoloq, 3 həkim terapevt, 1 həkim pediatr, 31 orta təhsilli tibb işçisi və vətəndaşların sağlamlığının keşiyində durur. Əraziyə fəaliyyət göstərən fermerlərin qarşılaşdığı problemlərin həll olması üçün nümayəndəlik maksimum səy göstərir. Aqrar islahatların vətəndaşlara verdiyi sərbəstlik istisalı daha səmərəli qurulmasına gətirib çıxarmışdır. Azərbaycan Respublikası Prezidentinin 13 yanvar 2007-ci il tarixli sərəncamı Respublikamızda aqrar sektorunun inkişafına böyük təkan verilmişdir. Bunun nəticəsində ərazidə fəaliyyət göstərən fərdi təsərrüfatla məşğul olan vətəndaşların əkinə kənd təsərrüfatı olan marağının artmışdır. Belə ki, ərazimizdə 2012-2013-cü ildə məhsulu 3260 hektar sahədə payızlı taxıl, ondan 180 hektar sahədə buğda, 80 hektar sahədə arpa əkilmişdir. 2013-cü ildə 465 hektar sahədə qarğalalı, 215 hektar sahədə kartof, 233 hektar sahədə tərəvəz və 60 hektar sahədə bostan bitkiləri əkilmişdir.
2013-cü məhsulun istehsalı aşağıda kim olmuşdur? Taxıl 432 ton, qardalı 2640 ton, kartof 2380 ton, tərəvəz 230 ton, 230 ton, postan 715 ton, meyvə 230 ton olmuşdur. Kənd təsərrüfatına ayrılmış subsidiyanın verilməsi ilə bağlı bildirmək istəyirəm. 2013-cü becərilən torpağa görə 1270 nəfər subsidiyə almaq üçün nümayəndələrə müraciət etmişdir. Fərdi təsərrüfatlarla məşğul olan subyektlərə becərdiklərinin 1368 hektar sayı 4720 manat məbləğində subsidiyanın hesablanması verilməsi təmin edilmişdir. Ərazidə torpaqların becərilməsi və istifadəsində problemlər var. Adam başına düşən pay torpaqların az olması torpaqlarda növbəli əkin sisteminin aparılmasına imkan vermir. Əkinçilik mədəniyyətinin lazım olan səviyyədə olmaması və növbəti əkin sistemi tətbiq olmadığından torpaqların məhsuldarlığı azalır, məhsuldarlıq aşağı düşür. Bundan başqa yay aylarında havaların quraq keçməsi, çaylarda suların azalması, sahələrin suvarılmasına çətinliklər yaradır. Məlum olduğu kimi bizim sahələr suvarılmayan yerli torpaqlardır. Əkinlərin vaxtı-vaxtında suvarılmasında məhsuldarlıq çox böyük təsir edir. Bir sözlə məhsul istehsalının öz mənfi təsirini göstərir. Hava limanının genişləndirilməsi 400 hektar yaxın torpaq sahələrinin surulması üçün istifadə olunan kanalların bağlanmasına səbəb olmuşdur. Hal-hazırda qeyd edilən torpaq sahəsində yerləşən Zaqatala-Bakı şosse yolunun alt hissəsində bir subartizan quyusu qazlara istifadəyə verilmişdir. Ondan əvvəl, yəni keçən də bir artizanlı quyu, iki artizan quyusu orada var hal-hazırda işlək vəziyyətlərdir. Həmin torpaqlar ərazinin ən məhsuldar torpaqlardır. Məlumat üçün bildirir ki, Bakı Zaqatala yolunun üst hissəsində hava limanında bitişik olan 150 hektar torpaq sahəsinin suvarılması üçün subartisan quyularının qazılmasına çox böyük ehtiyac vardır. 2013-cü ildə nümayəndələr arasında mal qaranın hesabatı aşağıdakı ki olmuşdur. Cəmi mal qara 21200 baş, o cümlədən iri boynuzlu heyvanlar 4380 baş, qırda boynuzlu heyvanlar 16820 başdan ibarət olmuşdur. Ərazidə rabitə xidməti poçt vasitəsilə həyata keçirilir. Bunlar əsasən telefon, teleqraf xidmətlərindən ibarətdir. 1037 nəfər təqaüdçi təqaüdlərin vaxtında verilməsi təmin edilir. 2013-cü ilin təqaüdlərinin verilməsi tam təmin edilmişdir. Bundan başqa ərazidə hər həftənin 2-ci, 5-ci günləri iməciklər keçirilir, bundan sonra da iməciklərin keçirilməsi təmin ediləcəkdir. Nümayəndənin daim diqqət mərkəzində saxladığı məsələlərdən biri də hərbi xidmətə çağırış işi olmuşdur. İl ərzində 62 nəfər çağırışçı yaşında gənc hərbi xidmətə göndərilmişdir. Nümayəndəlikdə hüquq mühafizə orqanları ilə birgə işin qurulmasına nail olmuşdur. Ərazidə rayon hüquq mühafizə və dövlət yol polisi əməkdaşları ilə birlikdə kəndi müxtəlif ərazilərində kənd ictimaiyyəti ilə söhbətlər aparılmışdır. İctimaiyyətlə aparılan söhbətlərin qanun hüquqlarının qarşısının alınması çox böyük müsbət nəticəsi olmuşdur. Nümayəndəliyin sərəncamı ilə il ərzində baş verə biləcək fövqəladə halların qarşısının alınması məqsədi ilə xilasetmə, qəza bərpa, yanğın söndürmə, təcili tibbi yardım xidməti və dəstəyə yazılmış, axtarış təlimi xarakterli söhbətlər aparılır. Nümayəndəlikdə statistik məlumatların hazırlanan vaxtında statistika idarəsində verilməsi təmin edilmişdir. Bundan başqa rayon maliyyə şöbəsində, dövlət sosial müdafiə fonduna, rayon qeydiyyat şöbəsində, vergilər idarəsində lazım hesabatların vaxtında təqdim olunmuşdur. Nümayəndəlikdə dini etiqad azarlığı haqqında qanunun icrasına tam nəzarət edilir. Ərazidə bir cümə məscidi qanunun müvafiq qaydada keçməklə nizamlarına uyğun fəaliyyət göstərir. Ərazimizdə 6 yüzə qismən fəaliyyət göstərməkdir. Qeyd olunmalıdır ki, kəndimizdə olan dini adət ənənələrimizi dəyişmək xülyası ilə yaşayan barmaq arası bir qrup dindarlar meydana gəlmişdir. Bəzi dini baxışlarına da uyğun olmayan vahabiliyi kəndə yaymaq cəhdləri edirlər. Yaranmış vəziyyətlə bağlı bildirmək istəyirəm ki, Muğaq kəndində bizə yad olan vahabizm yayılmasına qarşı qətiyyətlə alınacaqdır. Bu işdə hər bir kənd sakini, ziyalılar, kənd ağsaqqalları yaxından İştirak etməli, cəmiyyətimiz üçün real təhlükə mənbəyində çevirmiş vahabimizə yox deməli. İctimai qınaq güclü olmalıdır. Ötən il nümayəndələr arasında ictimai siyasi vəziyyət tam sabit olmuşdur. Ərazimizdə Yeni Azərbaycan Partiyasının İl Təşkilatı, Veteranlar Şurası, Ağsaqqallar Şurası, Sevi Qadınlar Cəmiyyəti fəaliyyət göstərmək kəndin bütün ictimai siyasi həyatında yaxından iştirak edirlər. Nümayəndələr arasında 2 un dəyirmanı, 4 çörək bişirmə sexi, 6 dülgər sexi, 2 avtomobil təmiri sexi, 4 qaynar aparatı sexi, 1 taxta emal sexi, bir çilingər sefi, bir yanacaq doldurma məntəqəsi, bir şaldıq sarayı, 4 yem büyütmə sefi, 6 maşın yuyulma sefi, bundan başqa çoxlu sayda xırda sahibkarlıq məşğul olan ticarət əbliqləri vardır. Nümayəndəlikdə vətəndaşların ərazi və şikayətlərinin baxılması günü də əvvəl səviyyəcə qurulmuşdur. Gəruzalı işlərinin aparılmasında müsbət nəticələr əldə edilmişdir. Nümayəndəlikdə gəruzalı işin aparılması Respublika Prezidentinin 29 dekabr 1998-ci tarixli 52 sayılı fərmanla təsdiq edilmiş dövlət hakimiyyət orqanlarının idarə təşkilat və müəssisələrdə vətəndaşların təklif, ərizə və şikayətləri üzrə gəncizalına aparılması qaydaları qanun tələblər səviyyəsində qurulmuşdur. Bu sahədə böyük icra hökuməti başçısının sənədlər və vətəndaşların müraciət edilir, iş şöbəsi, ərazi idarə etmə yerli özünü idarə etmə orqanları iş şöbəsinin yaxından köməkliyi qeyd edilməlidir. Nümayəndəyə daxil olan ərizə və şikayətlər həmin gün qeydiyyat nəzarət vərəqələrində qeydə alınmış və qanun müəyyən edilmiş müddətdə onların baxılması təmin
verilmişdir. Limanların ərazisində 19 şəhid ailəsi yaşayır. Onların qarşısına çıxan problem və qayğılar nümayəndəlik yaxından maraqlanır və həllində köməklik göstərirlər. Zıqtar olan icra hakimiyyətinin başçısını Bazı Əhmədzadə kəndində yaşayan şəhid ailələrinə, Qarabağ müharibəsi əhalilərinə Qurban bayramı münasibətilə təbrik edərək öz şəxsi vəsait hesabına yardım etmişdir. Hürmətin bazı müəllimlərə göstərilən maddi yardıma görə həmin vətəndaşlar öz minnətdarlığını bildirdilər. Hesabat dövründə şəhid ailələrinə Muxat bələdiyyəsi tərəfindən 350 manat pul dəyərində yardım edilmiş və digər lazım köməkliklər göstərilmişdir. Ərazidə olan Qarabağ müharibəsi, Çernobıl qəzası əhalilər, Əfqanistan böyük müharibə Vətən müharibəsi veteranları diqqətdən kənarda qalınmışdır. Bundan başqa ərazidə olan tək kimsəsiz ailələri də bələdiyyə tərəfindən yardımlar edilmişdir. İl ərzində nümayəndəliklər öncə hakimiyyətində 4 sərəncam, 12 şura qərarı, 20 məktub, digər müəssisə və təşkilatlardan 13 məktub daxil olmuşdur. Nümayəndəliklər il ərzində 31 sərəncam verilmişdir. Onlardan 3-ü rayon icra hakimiyyətində daxil olmuş sərəncamlar əsasında. 7 təsərrüfatın ayrılması barəsində qalan sərəncamlar isə müxtəlif tədbirlər və işçilərin məzuniyyətə buraxılması ilə bağlı olmuşdur. Hesabat dövründə nümayəndəlikdə 335 nəfərə yeni şəxsiyyət vəsiqəsi verilmişdir. İl ərzində nümayəndələrin arasında 50 nəfər vəfat etmişdir, 99 nəfər yeni doğulmuş, 59 nikah qeydiyyatı aparılmışdır. Nikah qeydiyyatından 447 manat dövlət rüsumu daxil olmuş, həmin vəsait dövlətin büdcəsinə köçürülmüşdür. Bundan başqa nümayəndəlikdən vətəndaşlara 2991 araç verilmişdir. Hesabat dövrü ərzində nümayəndələrin işində müsbət nəticələr əldə olmuşdur. Müsbət nəticə əldə olunması ilk növbədə Möhtərəm Prezident İlham Əliyev cənablarının ölkə miqyasında yada keçirdiyi düşünülmüş planın məqsədli yönlü siyasətinin nəticəsi kimi qəbul edilmişdir. 2013-cü ilin avqust ayının 17-sində Azərbaycan Respublikası Prezidenti İlham Əliyev Zaqtarovun 6-cı səfəri olmuşdur. Bölgədə bir çox sosial obyektlərin fəaliyyət yaşayış evlərinin açılışında iştirak etmişdir. Buxar kəndi bundan sonra da hörmətli Prezident İlham Əliyev cənablarının ölkəmizə apardığı daxili və xarici siyasətini dəstəkləyəcəkdir. Doğu Azərbaycanın inkişafında təməlində duran əsas amillər Heydər Əliyev siyasi məktəb və İlham Əliyev idarə etdik təşəbbüskarlığı və prinsipallığı xalqın iqtidara göstərdiyi böyük dəstəkdir. Bu amillər bir daha sübut edir ki, ölkəmizdə vətəndaşlara qayğı və diqqət Azərbaycan dövləti üçün ən mühüm məsələdir. Bütün bunlar bir daha aydın göstərir ki, Respublikanın gələcək inkişafında Azərbaycan xalqının firavanlığına əsaslı olan nəhəng infrastruktur layihələrinin uğurla əlaqlaşdırılmasında möhkəm təminat yaranan hörmətli Prezident İlham Əliyev cənablarıdır. Bildiyiniz kimi 2013-cü Prezident seçkiləri ilə olmuşdur. Bu halkən sakinləri 85% səs verilmək hörmətli Prezident İlham Əliyev səs vermişdir. Prezident seçkilərinin bu halkən sakinləri Azərbaycanın uğurlu sabit gələcəyində ölkə tərəqqisinin qarantı olan cənab İlham Əliyev səs vermişdir. Bu halkın nümayəndələri bundan sonra da öz işini qanun tələbləri səviyyəsində qurmağa çalışaraq Respublika Prezidentinin rayon icra hakimiyyət başçısında apardığı siyasi kursu Nümayəndələrin ərazisində dönmədən həyata keçirilməsindən narahat olmaq üçün əlindən gələni əsirgəməyəcək və səylə çalışacaq. Diqqət sizə görə sağ olun. Yoxdursa çıxış etmək üçün çıxışlara başlayırıq. Gəlin, şahid mənim buyurun. İlk növbədə gəlinizin qonaqlarını salamlayıram, xoş gəlmişsiniz deyirəm. Hörmətli Buxar sakinləri, Abdülkərim müəllim burada 2013-cü hesabat ili üçün ətraflı məruzə etdi. Mən də 2013-cü ildə məktəbdə görülən işlər barədə məlumat vermək istəyirəm. 2013-cü ildə məktəbimizin kollektivi çalışmışdır ki, öz öhdəsində düşən vəzifələr öhdəsindən layiqincə gəlsin. Deməli, 2013-cü il ərzində məktəbimizdə 381 nəfər şagird təhsil almış, onların təlim tərbiyəsi ilə 63 nəfər müəllim məşğul olmuşdur. Deməli, 2013-cü ildə məktəbimizin 9-cu siniflərində 35 nəfər şagird, 11-ci siniflərində isə 31 nəfər şagird təhsil almışdır və bunlar hamısı buraxılış imtahanlarından müvəffəq olaraq şəhadətlər və attestat almışdır. Bundan əlavə 3 nəfər əvvəlki illərdə buraxılış imtahanlardan qeyri müvəffəq olan şagirdlərimizdən 3 nəfər də təkrar imtahanlarda iştirak edib attestat ala bilmişdilər. Bundan əlavə məktəbimiz kollektiv olaraq kəndimizdə keçirilən bütün mədəni tədbirlərdə, mədəni kütləvi tədbirlərdə iştirak etmişdir. Həmçinin rayonumuzda da keçirilən bütün mədəni kütləvi tədbirlərdə, hüzün günlərində, anım günlərində, dövlət bayramı tədbirlərində fəallıq göstərmişdilər. Və çalışacaq ki, bundan sonra da öhdəmizə düşən vəzifəni layiqincə yerinə yetirək. Bir də onu qeyd etmək istəyərdim ki, Abdülkərim müəllim. Deməli, məktəbimiz 5 il bundan əvvəl tikilibdir, yəni yeni məktəb hesab olunur, düzdür. Əvvəl zəlzələnin nəticəsində məktəbimizə də bir ciddi ziyan dəymədi. Lakin sonradan müəyyən nöqsanlar üzə çıxmaqdadır. Yəni məktəbimiz bildiyiniz kimi müasir tipli məktəb olduğundan orada su anbarı, yəni 180 tonluq su anbarı vardı.
və artıq bu su anbarı su saxlamır. Məktəbimizin də sistemi elədir ki, deməli, bütün sanitar qovşaqları, istilik sistemi həmisi bu su anbarı ilə əlaqədərdir və bizim o istilik su anbarından istilik sistemi su vurmaq mümkün deyildir. Yəni, xayiş edirəm, bu barədə yuxarı qorqadan məlumat verəsiniz. Yəni, bu işdə bizə köməkli göstərsinlər. Bir də qazanxananın təmiri ilə bağlı. İndi vaxt aşırı qazanxananın təmiri ehtiyacı olur. Bizim məktəbimizin də bu təmir eləməyə belə deyək, imkanı yoxdur. Yaxşı olardı ki, ümumiyyətlə, bu qazanxanalar hansı bir idarəyə, istilik sistemləri idarəsinə hansı bir təhkim olunsun, bütün təmir işlərini yəni onlar həyata keçirsinlər. Yəni bunları nəzərə alsaq yaxşı olardı. Təşəkkür edirəm. Sağ olun. Hörmətli yoncu iştirakçıları, bizim şirkət may ayında 2 il Bazaqçı təbii fəlakət zonasında konkret Muxaq kəndində yerləşən qərargahında fəaliyyət göstərir. Şirkətin qısa müddətdə əldə elədiyi böyük uğurların ən böyük səbəbi rayon icra hakimiyyəti başçısı Mübariz müəllimin, rayon icra hakimiyyəti başçısının birinci müavini, Fövqəladə Hallar Komissiyasının sədri Elman Ramazanovun daim bizim təşkilatı, təcizat, digər ortaya çıxan gündəlik problemlərimizlə maraqlanması və bizə yaxınlı köməkli göstərmələrdir. Ona görə fürsətdən istifadə edib rayon rəhbəri ilə rayon rəhbərliyinin bugünkü hesabat yığıncağında iştirak edən nümayəndələrinə dərin minnətdarlığımı bildirirəm. Bizim 1200 nəfəri bu zonada fəaliyyət göstərən kollektivimizin adını. Sözsüz ki, Muxaq icra nümayəndəliyi, Muxaq icra nümayəndəsinin mavini, Muxaq kənd bələdiyyəsinin sədri və onun üzvləri bizim işlərimizi hər gün demək olar ki, maraqlanıblar. Əhali arasında düzgün təbliğat işləri aparıblar. Ona görə də bizim ən çox əvvəlki illərdə Respublikanın 11 bölgəsində əldə etdiyimiz təcrübədən tam qənaətə gələ bilirik ki, ən çox bizi düzgün başa düşən, bizə yardım göstərən, bizə işimizin sürətlənməsinə kömək edən əhali Zaqatala əhalisidir. Ən çox inşa edəmiz evlərin sahibi Muxaqda da ona görə Muxaq əhalisidir. Baxmayaraq ki, bu günləri bu ərazidə işləyəndə bir paradoks faktla da biz rastlaşdıq. Bəlli oldu ki, Azərbaycan Respublikasının bütün rayonlarında, kənd yerlərində əhalinin sayından asılı olmayaraq 3 ştat vahidi icra nümayəndəliyinə ayrılıb. Baxmayaraq ki, sizdən 4-5 dəfə əhalisi az olan kəndlərdə də biz mənzillər inşa eləmişik. Həmin kəndlərdə açıq deyim ki, buradakı mütəşəkkillik, burada icranın, bələdiyyənin mütəşəkkilliyi, burada əhalinin mütəşəkkilliyini görməmiş. Baxmayaraq ki, böyük əhali, böyük ərazidir, evlər sayı çoxdur və bizə fəaliyyət göstərimiz dövrdə prezident aparatına 2 şikayət, Daxili İşlər Nazirliyindən 1 şikayət, Muxaq kəndindən Fövqəladə Hallar Nazirliyinə edilmiş 11 şikayət icra nümayəndəliyi bələdiyyə sədrinin iştirakı ilə, həssaslığına araşdırılıb və həmin şikayətlər yerində, vaxtında tam aradan qalxıb. Mən yenə də sizin hər birizə, burada iştirak eləməyən kəndin bütün sakinlərinə və icra nümayəndəliyinə, bələdiyyə üzvlərinə, Zaqatala rayon icra hakimiyyətinin başçısına, onun aparatının işçilərinə dərin minnətdarlığımı bildirirəm. Siz özünüz də şahidiniz ki, icra hakimiyyətinin başçısı şəxsən dəfələrlə bizim inşa etdiyimiz evlərin açılışında bu kənddə iştirak edibdir. İcra hakimiyyəti birinci müavini həmin mənzillərin
açılışlarında iştirak edib, tikintinin gedişini həmişə maraqlanıblar. Biz bundan sonra da Fövqəladə Hallar Nazirliyinin, rayon icra hakimiyyəti başçısının, rayon icra rəhbərliyinin bundan sonra da bizə göstərdiyi etimadlığı canla başla yerinə yetirməyə hazırıq. Diqqət sizə görə minnətdaram. Əbkəli müəllimə də gələcək işlərində uğurlar arzu edirəm. Hesabat çox, deyim ki, çox təriflər üstündə qurulmadı. Amma mən deyim ki, bu kətdə gördüklərim, yayda gənclər arasında idman yarışlarının şahidi olmuşuq, qeyd olunmadı o. Əhalinin bayramlarda, əhalinin prezident seçkisində mütəşəkkilliyinin, birliyinin, həmrəliyinin, dövlətçiliyə sədaqətinin şahidi olmuşuq. Bizə çox xoş oldu, xoşdur və bundan sonra da xoş olacaq. Sizin kimi insanlar üçün tikinti işləri görək, inşaat işləri görək, bərpa işləri görək. Və nə qədər ki biz buradayıq, Ruan İcra Başçısının mavinin iştirakindən suyu istifadə edib təklif edirəm ki, böyük məmuriyyətlə bu kətdə sosial obyektlərin təmirində, bərpasında iştirak eləməyə hazırıq. Sizin tərəfdən müraciətlər olunsun, sənədləri hazırlayaq, böyük məmuriyyətlə o işləri yerinə yetirməyə hazırıq. Sağ olun. Hörmətli müxatırlar, bugün icra nümayəndəliyinin hesabatı çox, necə deyərlər, düzgün şəkildə, yəni dövlətin tələbinə uyğun şəkildə qurulmuşdu. Mən birinci hesabata müsbət qiymət verilməsini təklif edirəm. Lakin kəndimiz böyük kənd olduğu üçün kənddə görüləcək işlər daha çoxdur. Düzdür, ətraflı danışıldı, bəhs edildi. Biz görülən işlərdən işlərə görə öz təşəkkürümüzü bildiririk. Yoldaş hesabatda qeyd elədi, kəndin bu təzə tikinti salınımında yoldaşların iştirakını, Səxavət müəllim burada yaxşı ətraflı danışdı. Hamımız razıyıq. Tikilən evlərdən keyfiyyəti tikildiyinə görə biz təşəkkürümüzü bildiririk. Nə desə materialdan bizi təmin eləyiblər, sağ olsunlar. Qalan işlərdə gələcəkdə bunun davam etdirilməsini biz istəyirik. Sonra kənd böyük olduğu üçün kənddə görüləcək işlər daha çoxdur. Xüsusilə mən bəzi sahələri qeyd eləmək istəyirəm. Səlimçilik sahəsində görülən işlər qənaət baxışı deyil. Bunu biraz da icra hakimi bu məsələyə diqqət yetirsin, bələdiyyə ilə bir yerdə. Yay müddətində malını səllim buraxan əhali ilə biraz heç olmasa işi daha şiddətli qurmağa məqsəd görürəm. Çünki çoxdur bu işi başa düşməyən, torpaq hamının özünün əlinə verilibdir. Mənim torpağımı məsələn başqasının malı nə üçün talasın? Bu məsələdə mən deyirəm ki, daha diqqətli olasınız. Bu barədə mən hətta bir-iki dəfə Abdülkərim müəllimlə söhbətim olub. Sonra saha müvəkkili ilə, saha müvəkkili nə desə yaxşıdır, deyirəm, nə olar? Bir-iki dəfə siz də deyin də, belə malı səlim buraxan adamlara deyin, qoy səlim buraxılmasın. Deyib, biz malı tutmuruq, adamları tuturuq. Biraz kobud ifadə işlənir, nəyə lazımdır elə? Qoy, hələ bir tərəfdən mən də deməliyəm, icra hakimi də deməlidir, icra nümayəndəsi də deməlidir, özü də deməlidir. Hər birimiz bu işdə, necə deyirlər, tələbkar olmalıyıq. Sonra rayon icra hakimi bizdə dəfələrlə iştirak edib, bu barədə onun dəyərli məsələtləri olub. Su çəkilişi məsələsini demək istəyirəm. Su çəkilişi
Hele ki icra hakimi, icra hakimi bura gələndə bizi yaxın günlərdə, yaxın illərdə, 13-cü ildə başa çıxacaq. Bu barədə hələlik heç bir iş görülməyib. Bizim içməli suya olan ehtiyacımız çox böyükdür. Özdə su bəzən kəsilir, bəzən natəmiz gəlir. Bu barədə heç olmasa bu işi sürətləndirsə, bunu yuxarı təşkilatlarla əlaqədar bunu sürətləndirsə daha yaxşı olardı. Sonra torpaqların, sənədlərin gəlişi barədə dəfələrlə söhbət olub, əhali arasında da narazılıqlar çox gedib bu barədə. Bu iş biraz sürətləndirilərsə daha yaxşı olardı. Bu barədə bələdiyyə sədri, icra nümayəndəsi bu işdə biraz fəallıq göstərsin. Mən İlkin müəllimin yanında olub bu söhbəti, yayda İlkin müəllimlə də söhbət elədik. Sonra Oğulov yoldaş gəlmişdi bura, o ilə də söhbət elədik. Yaxın günlərdə olacaq, uca il başa çatdı hələlik, bu iş başa çatmıyıqdır. Çox xahiş edirik, torpaq siyahları, torpağın o sənədləri heç olmasa əldə edilsə, müəyyən işlər görməyə biz çətinlik çəkməzdik. Sonra bizim kəndimizdə son illərdə müəyyən abadlıq işləri düzdür. İndi icra nümayəndəliyin əlində bir o qədər vəsait yoxdur, imkan yoxdur. Amma nə olardı? Bax, bizim o məşid yolumuz iki kəndin yoludur. Orada bir balaca o İlyas dayının evin yanından böyük yola qədər, bir də Pərzivan şəhərinin başından böyük yola qədər. Bu hissə rayon köməkliyinə asfaltlaşsaydı biz çox istəyərdik, çox sizdən xahiş edirik. Cəmində 1 kilometr yoldur. Əvvəldən bax, böyük yol çadaqların başına qədər asfaltlanıb, biz onun təşəkkürümüzü bildiririk, razılığımızı bildiririk. Bu hissə olduqca xarabdır. Bu hissə qış vaxtında palçıqdan getmək olmur, yay vaxtında tozdan getmək olmur, yəni orada hərəkət eləmək mümkün olmur. Ona görə də sizdən xahiş edirik, bu bircə kilometr sahəyə asfaltın verilməsi bizə çox vacib olardı, yaxşı olardı. Razıyıq biz, rabitə sistemində indi aşağıda qurulur, təzə qoşaq qurulur. Aşağı isə bizim telefonlara ehtiyacımız çoxdur, kənd gündən günə böyüyür. Ona görə də biz o sahədə görülən işlərə razılığımızı bildiririk, çəkilir. Allah qoysa, 200 nömrə bəlkə də biraz da çox telefonlar çəkiləcək. Sonra bir sahədən yenə İlkin müəllim, bizim bu İmanqul masivimiz var. İmanqul masivi dəfələrlə məsələn orada biz elektrik dirəklərinin salınması barədə, ondan sonra suyun çəkilməsi barədə söhbətlərimiz olub. Gedib deyəndə ki, bura gen planda yoxdur. Gen planı biz çəkmirik. Gen planı hər halda icra nümayəndənin yanında memarlıq şöbəsi bu işlə məşğul olur. Xahiş eləyərdik ki, gen plan çəkilsin, oranı heç olmasa bir işıq sistemi təzdən qurulsun. Xaladeliniklər yanır tez-tez. Çünki dirəklər hamı, kimi məftillər yerdədir, kimi dirək sınıb düşür. Hələ bugünə qədər orada heç bir təzə dövlət tərəfindən hazırlanmış dirək yoxdur. Amma belə xudquruş ağacdan düzəldilmiş belə dirəklərdir. Yaxşı olardı ki, bu işi sürətləndirsə. Sonra gənc əhalinin həyətyanı sahələrlə təmin olunması məsələsində bir-iki kəlmə demək istəyirəm. Kipa ayrılmış sahə var, kəndin ictimai inkişaf planına ayrılmış. Yaxşı olardı bunu vaxtında bunu müəyyənləşdirib, həmin torpaqların verilməsi üçün bizim gənclərimizin heç olmasa gələcək həyatını təmin eləmək üçün müəyyən işlər sürətləndirilsəydi daha yaxşı olardı. Biz bunu istəyərdik biz. Arzumuz budur. Bizim gənclərimiz qoy, həyat yanı sahələrlə təmin olunsun, heç olmasa həyat qursun, çıxıb Rusiyaya, qoyan bu yana yayılmasın. Yerin olmaması, həyat yanı sahəsinin olmaması, verilməməsi, evin tikilməməsi, müəyyən sahələrdə olan çətinliklər görürsünüz, gənclərin kənddən yayılmasına səbəb olur. Bu sahədə sizin fəaliyyətinizdən biz güvənərdik, olsa yaxşı olardı. Diqqətinizə görə çox sağ olun. Bir daha hesabata müsbət qiymət verilməsini
təklif edirəm. Sağ ol. Ama kendimizde görülmeyen işleri ben icra nümayenliğine gelen nümayenlere size çatdırmağı istiyorum. Biz bu kendi nümayenlere çok eziyetler veriyoruz. Eziyet nedir? Biz o sahil tarafta yaşayan 150 nefer aile 6 ildir gaz çekilip bugün sabah burada gaz olacak deyip hacalı kalmışız. Allah'a şükür. Allah'a şükür bizim prezidentimiz her defa çıkış elədiği halda deyirlər ki insanların gazını, suyunu, ışığını verin, o rahat yaşasın. Biz prezidentimizden çok razıyız. Ama yerli nümayəndələr bunları layiqincə öfəsindən gəlmirlər, eləmirlər. Biz dəfələrlə sizə müraciət eləmişək ki, yaşı. Biz bu dəftəyik, bu cür. Nə olsun ki, sizin ailələrinizin birisinin bir gün qazı yanmasa, arvadlar da kişilərə acıqlanacaq. Hamısını da eləyəcək. Biz bu dəftəyik, 6 ildir. Hər il mən ailəm üçün 500-600 manat verib odun alıram. Niye almalıyam? Qorşum qaz yandırmalıdır. Mən akşamında uşaqlara zəhmət olmasın, çöp hazırlayıram ki, səhər rahat ocaq olasın. Biz bugündən mi yaşamalıyız? Qaldı ki işim, gene hemen donuyor. 20 yıldır biz ora köçən, işimiz yok dərəcədədir. Transformatora gidirsən, yoktur işim. Ora buraya kaynar hattı zəng eləmişəm. İş idarələrinə getmişəm, şəfiyə yazmışam, işıq nazirinə yazmışam. Gətirin bana bizim küçəyə, mənim ağzımı bağlamaqdan ötəri, gətirib ora bir dənə xət çəkirlər. Bununla yara sağalır mı 150 ayə? 100 ayə. Sağalmır bununla yara. Elə ona görə də buna layiqincə baxmaq lazımdır. Biz də o kəndi sakinləri yox. Nə olsun ki, birisi qaz yandırır, o birisi 600-700 manat odun alır. Bu işlər var, iki işlər. Bak, suyumuz da yenə elə. Dəfələrlə, bax, burada 70 nəfər o bizim küçədən gələn adam var, hamısından soruşur. Bağlayıblar suyumuzu, 150 ama dur be, 70'lik çalıyırlar, onda Allah toprağı koyuldu. Bize su gelmiyor, 70'lik. 4-5 dəfə nümayəndələrin işi su idarə müdürünün yanında. Kurbana 20 defa deyirler, şimdi suyu oranı düzeltin, bırakmıyor. Kalmışım susun, su almaktan yorulmuşum. Gürcistan'ın Şinek dağlarına gelip bizim Azerbaycan'dan su çekirler. Işığımızı yandırırlar, biz gençler kalmış kararlar. Dedi ki olmaz da. Deyirler ama şey yakşıdır, yakşı, yakşı da ama şey yakşılığına söz yoktu, her şey yakşıdır. Allah prezidentimizin canını sağ eləsin. Elə prezident bizə heç varmış, amma eləmirlər axı. Yeni nümayələr gələ çəkirə, bax, soruşun abudur, dəxdirin işi, su idarəyə getmişəm ki, şübərə gəlin, o 150-lik durbanın ağzına 70-lik olur. Onu da ağzına toplayıb siz. Özlər tərəfə su idarəyə içilər, işləyəndirir, öz su gidiyor. Biz tərəfə qalmışız. Şırdadır. Belə işlər var. Şimdi, malum, üçün istə, bizim kəndimizin bu boyda ailəsinə o uşaq baxışından uşaq baxışı olmaz. Yəni, bu baxışı nədəni? Mən oradakı mədəniyyəti, oradakı uşaq baxışlar, üç dən uşaq baxışlarını özünə nifrət edir. Demək, çox oyunu, 9 minlik ahalik bir kəndin insanlar görünə bildi.
Ayıp da uşaq baxsın, ha yaraşa uşaq baxsın. Deyil ya. Mən xayiş edirəm, bax, bizim halkıda qarş məsələsini həl edəyəm. Elə bilirsən, qardaş, nə çıxır da? Nə böyle adamlar var, kapıdan, zaten hiç uşaq bakça var. Hava yaparlar, tavla bir uşaq bakça var, bir de uşaq, uğra uşaq bakça yeri. Ben sonra ne diyeyim ya, falan kes falan bir yere yazdı, o kadar. Ben derdimi almayacağım, benim kendim pis derdim. Mən hər birinizi salamlayıram. Bugün rayon cəhət başçısının Muxaq İnzibati Ərazisi Dairəsi üzrə nümayəndəsinin illik hesabatını dinlədik. Hesabatda bir çox məqamlara görülmüş işlərə toxunmuşdu və doğrudan da qeyd etmək lazımdır ki, kənd ərazisində, il ərzində, hesabat il dövründə feil işlər görülmüşdü və görüləsi işlər də çox. Hər bir işin müsbət nəticəsini qeyd etdikdə, görəlik işləri də vurgulamaq vacibdir, labiddir. Burada bir çox, mən nümayəndənin hesabatı barədə bir kəlmə deməyəcəm, amma burada bir çox nöqsanlarda tənqidi qeydlər səsləndi. Mən onlara öz fikrimi bildirmək, münasibətimi bildirmək istəyirəm. Birinci, hesabatla bağlı bir qısa öz iradımı bildirəcəm, ondan sonra keçim digər məsələlərə. Məli, Muxaq kəndi həmişədən bildiyimiz kimi, belə deyək də, rayonun mömin kəndlərindən biri olub, dintər kəndlərindən biri olub və Muxaq kəndində həmişə dədə-babalarımızdan bilə miras qalan dinə qulluq olunubdur, dinə istəyiş olub, Allah istəyiş olunubdur. Lakin çox təəssüf edici haldır ki, nümayəndə İndiki vəziyyətlə bağlı bir kəlmə də olsun, öz hesabatını qeyd eləmədi. Mən bunu irad kimi bildirirəm, xahiş edirəm gələcəkdə buradan. Bu ya səhlənkarlıqdır, ya da doğrudan yaddan çıxıbdır, bilmirəm. Hər halda səhlənkarlıq daha yaxındır bu məsələyə. Çünki son zamanlar Muxaqda bir neçə xoşa gəlməz hal oldu. Və Muxaq cəmaatda mən inanıram ki, həmişəki kimi öz belə deyək, ənənəvi din yolunu tutacaqdır və o, gələcəkdə gənclərin həmin yoldan çıxmağına mane olacaqlar, onlara öz öyüdləri ilə, nəsiyyətləri ilə istiqaməti yönələcəklər, düzgün istiqaməti yönələcəklər. Mən bu barədə öz fikrimi bildirmək istəyirdim. Ondan başqa, kənd təsərrüfatı ilə bağlı çox şey danışmaq olar. Mən bilavasitə rayonda bu sahəyə rəhbərlik elədiyim üçün bu sahədə biraz geniş danışmaq istəyirəm. Bayaq yoldaşlar qeyd elədilər. Suvarma ilə bağlı problemləri. Mən sizə deyim ki, iki subartizan quyusu aeroport çölünə deyək də vurulubdur və keçən ilin axırında Nazirlər Kabinetinə bütün rayon üzrə subartizan ehtiyacları üçün təkliflər göndərilibdir və onlardan təsdiq də alınmışıq. Yəni, Muxaq kəndi üçün səsləyirəm, 8 ya 9 subartizan quyusu nəzərdə tutulub. İndi hökumət nə qədər ayıracaqdır, onun da vurulmasını təmin olunacaq. Bundan başqa çay suyu ilə suvarılması, suvarma sistemlər idarəsi. Mən inanmıram ki, ha vaxtsa ya nümayəndəlik, ya bələdiyyə tərəfindən müraciət olunsun, suyun bölünməsi üçün, paylanması üçün texnikanın verilməsini təmin eləməsin, elə bir şeymə inanmıram.
Mən xahiş edirəm bələdiyyə sədrindən ki, problem olanda həm də nümayəndədən suvarma ilə bağlı, çayda su varsa, sulamaq mümkünsə texnika vasitəsi ilə müraciət eləsinlər. Yəni biz vegetasiya suvarması dövründə bunu kömək eləyək əlimizdən gəldiyi qədər. Başqa problem varsa, bu problemi qaldırın, çalışaq o problemin həll istiqamətində tədbirlər görək. Ondan başqa səllimçilik, bayaq aqsaqqal çox düzgün qeyd elədi. Bu saat texnik haqda yox, bütün rayonda bu səllimçilik bir bəladır. Əvvəllər belə deyək də, mülki təsərrüfat yox idi, təsərrüfatlar hamısı kolxozun idi, kolxoz bir qoruqçu ştatı ayırırdı, nə bilim, bir bağban olurdu və kim olurdu, bu sahələr qorunurdu. İndi xüsusi mülkiyyətçilikdir. Hər ənin torpağı özündədir və hərə öz torpağını qorumağa borçludur. Nə mənada? Yəni, mənim həyətimdən kimsə mənim icazəm olmadan bir dənə güllə dərə bilməz. Amma bir şey də var ki, əkin sahələri kəndin içində deyil, uzaqdadır, bunu daim nəzarətdə saxlamaq da mümkün deyil. Və belə, səllim malqaranı buraxan, səllimçiliyə səbəb olan insanlarla işə aparmaq lazımdır. Bu, aqsaqqal düzgün qeyd elədi. Burada maarifləndirici tədbirlər yanaşı, inzibati işlər də var. Yəni, burada həm sahə müvəkkilinin nəzərinə çatdırıram ki, inzibati xatalar məcəlləsinə görə maddəsi yadında deyil, yol hərəkətinə mani olmaq kimi bir maddə var, yəni bu sahə müvəkkilləri yaza bilirlər. Çirkləndirməyə görə inzibati xətalar yazıla bilir və bundan başqa da hər bir fərdi adam öz təsərrüfatından, səllimçilik ucubatından ziyan dəyibsə, həmin mal sahibini gəlməyə cəlb edə bilər. Necə? Yerdə ziyan aktı tərtib olunmalıdır. Ziyan aktı əsasında həmin ziyan çəkmiş şəxs məhkəməyə müraciət edib o ziyanı ödətdirmək ixtiyarındadır. Keçən illə belə bir hal oldu. Yəni, 6000 manata qədər ziyan ödəyən adam var məhkəmə qərarından. Yəni, biz, mən bu keçən iclaslardan bir nə deyim, bu böyük bəladır. Mən taxıl əkirəmsə, hər nəsə başqa bir şey əkirəmsə və kimisə malı gəlib onu məhv edirsə, bu birincisi Allahsızlıqdır. O çəkilmiş zəhmətin üstündən xərc çəkməkdir. Ona görə də, ay kənd qardaşıyıq, ay qohumdur, ay tanışdır deyəsiyiqsa, bunun qarşısı alınmır. Yox, qanunçuluq istəyiriksə, dəymişcəm ödəməni istəyiriksə, bu inzibati qaydalara biz getməliyik və günahı nə bələdiyyə sədrində, nə də nümayəndə axtarmaq lazımdır. Bəli, onların haradasa günahı var, nə mənada? Marifləndirmə tədbirlərinin aparılmasında, profilaktik tədbirlərinin aparılmasında. Amma mal sahibi, torpaq sahibi, əkin sahibi özü, öz başının çarəsini qılmalıdır. Yəni, bu variantda. Yəni, Məmmədin üç başmalı gəlib mənim diriyimi batırıbsa, nümayəndən də, bələdiyyən də o yer sahibi dəvət eləyir, bir dənə agronom dəvət eləyir, yerindəcə imkan varsa həmin mal sahibini dəvət edir, ziyan aktı yazılır, agronomun hesabın qaydasını bilir və dəymiş ziyan məhkəmə qaydasını ödətdirilir məcburi. Yəni, bunu xahiş edirəm. Nəsə problem olan olsa, o sənədlərin hazırlanmasında icra hakimiyyəti olaraq şəxsə məndən müraciət edin. Mən mütəxəssisində ayrılmağına kömək edəcəm, nümayəndə bələdiyyə də öz göstərişimi verəcəm, o ziyan aktının tərtib olunmasına və sonra rahat, heç kimin iştirakı olmadan özünüzə gedib o məhkəmədə iddia qaldıra bilərsiniz. Bu belə. Bundan başqa, torpağın sənədləri artıq çapı yekunlaşır, aqsaqqal. Biz ilin axırı demişiksə də, üzürü sayı ki, bir ay, 40 gün gecikə bilərdik, amma sənədlərin çapı artıq yekunlaşır və mən bəldə sədrindən xahiş edirəm ki, sənədlər götürən sonra birinci o kişinin sənədini verərsiniz. Ondan sonra, burada siz dediniz, iradlarla bağlı qaz, su çəkilişi və s. problemə bağlı mən o işin içində deyiləm, yalan danışmaq istəmirəm. Mən ancaq burada eşitdiyim tənqidi qeyd və təklifləri öz rəhbərimə çatdırmaq kimi salahiyyətindəyəm. Mən bu təklifə burada yekunlaşacaq, bir yerə cəmləyib öz rəhbərimi arayış şəklinə təqdim edəcəm. O məsələnin hamısını orada qeydiyyata alasıyıq. Bağça ilə bağlı, mən bildiyim qədər bu kənddə bayraqları tikinti şirkətinin rəhbəri də burada danışanda qeyd elədi, yəni, Xalq kəndində çox böyük işlər görülübdü. Yəni, burada bəlkə 2-3 elə bir kənd olar ki, məktəblərin hamısı ya tikilsin, ya əsaslı təmir olunsun.
Sizin bağçanızın neçə bağça var deyim? Mən bir bağçası. Bir bağçanın tikintisi məncə gedir bu dəqiqə hal-hazırda. Yəni, biraz səbirlə yanaşmaq lazımdır. Yəni, elə kəndlərimiz var ki, ümumiyyətlə bağça yoxdur. Düzdür. Düzdür. Muxağa hər şey yaraşır. Hər şeyin ən yaxşısı layiqdir. Bu, məsələn, bir tərəfi. İkinci bir tərəfi də, belə deyək də, təkcə Muxaq kəndidir. Və növbəliklə, dövlət proqramına uyğun olaraq hər şey özü, öz həllini vaxtı-vaxtına tapacaqdır. Onda deyək ki, başqa kəndlər də qalsın ki, bizim kənddə heç məktəb təmir olunmayıb, söhbəti qaldıran kəndlər də olur. Elə kəndlərə baxçası elə təmir olunmayıbdır. Yəni, dikilirsə də, təmir olunursa da, hər halda istifadəyə tam yararlı vəziyyətdə salınacaq dəmin baxça, müasir standartlara cavab verəcəkdir, işinin bütün inventarları təchiz olunacaqdır, ondan sonra uşaqlar buraxılacaq. Yəni ki, yəni deyə, mən bilmiyəm, təmir gedir ya tikinti gedir. Yəni ki, hər bir binanın tikintisi və yaxud da təmiri, bu, belə deyək də, 2012-ci ildəki zəlzəldən sonra, ona qədər də bu var idi, zəlzəldən sonra bu daha da möhkəmdir. Hər bir obyekt tikintiyə qəbul olana qədər ciddi, belə deyək də, yoxlamadan keçir. Və standartlara cavab verərək tikilmirsə, o iş istismara qəbul da olmur. Ona görə yenə deyirəm, ola bilər darısı qaldı, onu mən yenə tanışdırıram şəraitində, heç nə deyə bilmərəm. Amma icra başçısının, Hürmətli Mübariz müəllim, həmişə körpələrimizə, bilavasə bağçaların təmir tikintisinə diqqəti bu rayona icra başçısı təyin olunduğu gündən başlayıbdır. Yəni, indiyə qədər bağçalarda bir o qədər təmir tikinti işləri aparılmalıdır. İndi isə buna zəlzələdə biraz təkan verdi, yəni bütün rayonda bağçaların təmiri, tikintisi istiqamətində işlər aparılır və indən sonra da aparılacaq, yəni ki, Muxaq kəndlərdə belə deyək də, bu təklifləri nəzərə alınacaq. Mənim sözüm bu qədər, kimin mənə sualı varsa işləmək hazıram. Bir dəqiqə Məhməd əmdəyə. Yoxsa mən gələcəkdə də nümayəndənin fəaliyyətində uğurlar arasıram. Buyur Məhməd əmdəyə. Sən nə olub sən lizingdə? Lizingdə nə olub sən? Lizingdə, daha bundan 2 il qabaq burada etmişəm. Yox, bir dəqiqə. Axırıncı nə olub sən lizingdə? Payızda. Payızda ola bilməz, yayın axırında, biçin dövrün düzü axırıydı, bir dənə qardal yığan xeyri ilə kampan gətirilibdir. Orada var. İndi çıqayla yığır, çıqaysız yığır. Lizingin Bakıda olan odur, onu ayırıblar, onu da gətiriblər. Ondan başqa. Güzəşli kreditlərin verilməsi icra hakimiyyətinin salahiyyətində döyür, bunu mən sizə deyim. Və hər bir fermer özünün güzəşli kreditləri, yəni 6%-li uzun müddətli kreditlərdir, onunla bağlı sahibkarlığa kömək milli fondu müvəkkil bankları var. Bizim rayonda 3-4 bank həmin cür fəaliyyət göstərir, oraya müraciət edib, onların şərtləri ilə güzəşli kredit ala bilər. O ki, qaldı malqaraya, malqaran alınmasında heç bir problem yoxdur. Heç bir problem yoxdur. Kifayət edir ki, siz ərzə ilə müraciət edirsiniz. Bizim mütəxəssislər gəlib sizin mal saxlanma şəraitinə tanış olur. Sizin yem bazanız, mal saxlanma şəraiti. Əgər həmin o bahalı, yüksək məhsullar, cins malqanın gətirilməsi üçün, saxlanması üçün sizin şəraitiniz varsa, biz rəyimizi veririk. Heç bizdən asılı da işiniz yoxdur. Mərkəzi agralizikdən gedib kefinizsə mal da alıb gətirirsiniz. Orada heç bir problem yoxdur. Muxaq kəndindən mən sizə deyim, indiyə qədər bir nəfər də olsun müraciət eləmir mala görə. Aşağı tarım altı 9 baş gətiriblər. Yəni, belə deyək də, birinci nəsə istəyək, verməyəndən sonra deyək ki, xəbərimiz yoxdur. Bu belə. Mən bilən, agralizingdə bu dəqiqə 6 ədəd taxıl yığan kombayn var. Buyur, bir də gətirildi əlavə. Qonşu sizin təsərrüfatdır, bölgə təcrübə stansiyası buyur, bir dənə təzə kombayn özünə alıbdır.
özünün mülkiyyətinə, o da kömək edə bilərsə. Bir ədəd yeni kombayn, qardal yığan xeydirdən bir də gətirilibdir. İndiyə kimi o yox idi. Yenə deyirəm, hər bir problem vaxtı çatdıqca, imkan düşdükcə öz həllini tapır və tapacaqdır. Mənim təklifimsə ondan ibarətdir ki, bu sazında şərait var, cənab prezidentin də kənd təsərrüfatına böyük diqqət və qayğısı var. Bu günlərdə kənd təsərrüfatı məhsulların istehsalı üçün istehsalın stimullaşdırılmasını üçün əlavə tədbirlərin görülməsi haqqında cənab prezidentin sərəncamı imzalanıbdır. Yəni kooperasiyaların yaranması yəqin ki, indən sonra stimullaşacaqdır və s. və ilaxır. Mən təklif edirəm ki, kənddə böyük də ərazidir, kifayət qədər böyük fermerlər də var. Vacib deyil ki, əvvəllər mən bu haqda kolxozda 8 kombayn var idi bir kolxozun. Səhv eləmirəm də, talada 4 kombayn var idi, bu haqda 8 kombayn var idi o vaxtı. Yəni, siz təsəvvür edin ki, rayon üçün 6 kombayn var cəmi agrolizingdə. Bu, absurd bir fikirdir ki, bütün taxılı agrolizingin kombaynlarına lap 10 kombayn olsun rayonu, 15 kombayn olsun, çatan şey deyil. Söhbət ondan gedir, xüsus mülkiyyətçilik isə, keçin dəfə də bu söhbət burada olmuşdu, elə burada da qaldı. Kooperasiyaların yaradılması, təsərrüfatların birləşdirilməsi, iri torpaq sahələrinin yaradılması, bu vacib şərtdir. Əgər nümayəndə çox düzgün qeyd elədi, torpaqların birləşdirilməsi olmayacaqsa, kooperasiya yaranmayacaqsa, növbəli əkin sistemi olmayacaqsa, o gübrənin alınması xərcləri, becərilmə xərcləri azalmayacaqsa, biz nə bolluqdan, nə yüksək məhsullarlıqdan, nə maya dəyərinin aşağı düşməyindən və heç nədən danışa bilmərik. İri təsarifat rentabelini işləyə bilir. Çünki bir var ki, 100 hektar yer üçün həmin maşını sürdürəsən, 100 manata başa gəlsin sənə, bir də var ki, 1 hektar yerdə həmin maşını sürdürəsən, yenə o 100 manata başa gəlsin. Yəni, loru ifadə edirəm. Və yenə deyirəm, Allah xatirə, kimin bu barədə təşəbbüsü varsa, lap fərdi təsarifatlar olsun, kombayn çox sərfəli qiymətlərlə leasing kombaynların diqqətlərlə satışa çıxarır. Hər qapıya bir dənə soyuducu almaq imkanı var bu dəqiqə. 220 volt işıqla işləyən. Yəni, hər cür aşağı nə istəsə, elə bir aqregat yoxdur ki, leasing vasitəsilə onun gətirilməsi mümkün olmasın. Müraciət edin, kömək edək, nə istəyirsiniz alın, gətirin, qoyun. Yəni, belə deyək də, dövlət ancaq sizə ona dəstək verə bilər. Dövlət sizin taxılınızı biçən deyil. Dövlət ona dəstək ola bilər ki, siz yetişdiyiniz vaxtında götürə bilərsiniz. Kombaynı birdən-birə 40 min, 80 min, 50 min verib ala bilmirsənsə, 20 il müddətində bunu al. Dövlət ona kömək edə bilər. Amma yenə deyirəm, dövlətin təşkilatı olan agrolizingdəki texnikadan Halis müəllim, Muxax kəndi həmişə xüsus diqqət yetiribdir. Özü bu kənddən böyük əlaqələri var, belə deyək də. Kənddir bu zonaya. Bu ildə biz ona göstərişimizi vermişik, əlavə də olaraq tapşırarıq. Yəni, Muxax kəndin taxıl biçim dövründə olsun, qardal biçim zamanı olsun, diqqətdən yayılmasın. Siz özünüz Məhəmməd Əmrə bir neçə dəfə müraciət edibsiniz. Ola bilər gec olubdur, tez oxuya bilərim. Razıyam, Gəl belə danışaq da, yenə mən deyəcəm, bir şey istəməyin qaydası var. O taxıl biçin dövründə çox qabarıq bir üzə verir özünü, indi əkində də, səhvində də ola bilər özünü bir üzə versin. Agrolizing təsarifat hesablı bir təşkilatdır. Yəni, agrolizing bankın mexanikləşdirilmiş bir formasıdır. O nə deməkdir? Agrolizingdə var, tutaq ki, bir dənə traktor. Traktorun dəyəri 30 mindir. O 30 mini, deməli, vətəndaş da o texnikanı alsa, ildə onun pulunu ödəməlidir. Leasingdə istifadə edilsə də, o təşkilat da onun pulunu ödəməlidir. Və o, öz işini planlaşdırmaq üçün müraciətlərə əsaslanır. Yəni, sən də gev traktor istə, bir 100 hektar, 200 hektar sahəsi olan adam da traktor istəsin. O təbii, birinci müqaviləni kim bağlayıbsa rəsmi, ona yönələcəkdir. İkinci, kimin sahəsi böyüksə oraya yönələcək. Nəyə görə? Böyük sahələr əkiləndə, biçiləndə, səpiləndə, qulluq olanda yanacaq sərfiyyəti azalır. Nəyə görə? Texnikanın transfer məsələsi var da, yol xərcləri, nəqliyyat xərcləri azalır. Ona görə, yenə deyirəm, kimin texnikaya ehtiyacı varsa indidən, bir ay qabaqdan, 10 gün qabaqdan leasingə müraciət eləməlidir. Leasing bilməlidir ki, Muxax kəndində mənim
Əkəsi 50 hektar yerim var. 50 kişinin yeri, 50 kişinin yeri, Məhməd kişinin yeri. O da işini planlaşdırıb texnikanı buraya gəlir. Yoxsa taxılı biçəsi gün gəlirlər ki, taxılı biçmək istəyirəm kombayn. Kombayn biçindədir də. Abdullah Mahmudov müqavilə bağlayıb da aparıb qusurda biçdirir. Məsəl üçün deyirəm. O gəlib başqasının yerinə biçməyəcək. Ona görə də hər şey planlı idarə olunmalıdır, planlı istənilməlidir. Yenə deyirəm, müraciətlərin sayı çox olsa onun imkanı var ki, qonşu rayonlardan kömək istəsin, texnika gətirsin. Deyirəm, müraciət eləmirik, müqavilə bağlamırıq, iş gəlib çatanda başlayırıq ki, bəs texnika yoxdur, ay haray, amanı daddır, hökumət kömək eləmir. Belə şey yoxdur. Müraciəti vaxtında eləmək lazımdır ki, vaxtında texnikanı götürə bilərsiniz. Başqa kimi sual var? Ulan ikinə. Buyurun. Bu yüzləşli kübrənin üstündən keçildi. Deməli, bazarla, yəni lizingdə, elə bir ki, eyni qiymətdir. Bu məsələ nə deyə bilərsiniz? O, mən onu tutaq sizə izah edeyim. Keçən də bu yana kübrənin qiyməti dəyişməyib. Yəni, qalxmayıb. Keçən də bu problem var idi, bu il də var. Belə deyək də, bu bizim lizingdə o mümkün də deyil olsun. Deməli, Aran rayonlarında böyük sahələr olan fermerlər, o gübrəni səddi, səddmədi, belə deyək də 26-30 sentinerini götürür. Biz gübrə verəndə o sentineri götürürük. O fermerlər də özlərinə düşən gübrəni alırlar, biz necə alırıqsa biz alırlar və o, onu səddmir. Və onu, belə deyək də, üstünə bir 5 qəpikdə, 10 qəpikdə qoyub, satır hansısa dəllala, dəllala gətirir onu bazara. Və bəli, son nəticə elə çıxır ki, bazarla lizingdə qiymət eynidir. Amma lizingdəki qiymət həmin o kübrəni mənə işdə. Həmin o press grantı da var, yəni Agrolizing Açıq Sərmayə Cəmiyyətinin prezidenti Əli Bayramovun imza mühürü ilə təsdiq elədiyi qiymət var. Orada bir kisəsi arzusa 10 manata yaxın gəlir, belə deyək. Göstərmişəm də. Yəni o mənə o qiymət dəyişməyib. Sadəcə bunu mən yenə deyirəm. O bizdən asılı olan şey deyil, bu bazar iqtisadiyyatdır. Kimsə hardansa alıb satırsa, o bizim günahımız deyil. Yəni bizim böyük nəzarətimiz də var, çalışırıq ki, gübrə ancaq fermerə birbaşa lizingdən gəlib çatır. Bu dəqiqənin özündə lizingin anbarında gübrə var, azot gübrəsi. Şum altı üçün fosfor gübrəsi də ayrılmışdır, lakin köhnə olduğuna görə lizingin müdürü onu gətirmədi. Mən belə hesab edirəm ki, düz deyilədi. Amma azot gübrəsi bu dəqiqədə var. Kimə lazım olacaqsa yayda indidən öz sifarişini edib götürsün. Sonra yenə deyirəm, iş məqamına çatanda deyəsiniz ki, bizə gübrə çatmaz. Buyurun. Hikmət, mən bu uşaq bağçaları ilə əlaqədə bir neçə yoldaşları təklif elədi. O müsaadaş da onu elə demədi, bu nəyə lazım, elə demədi. Təmir olunana sağ olsun, təzəsinə sağ olsun. Bu qədər kənd gündən günə inkişaf edir. Bax, gəli başa... O başqa məsələdir, deməli. Çatıbdır. Mən təklif edirəm, xahiş edirəm, siz orada 2014-cü ilin tikinti planına onu saldırasınız ki, xahiş edirsiniz ki, iki dənə də mümkün qədər. Bax, o İmanqul zonasında hamı cavan ailələrdir. Orada bir dənə bina da var. Normal bir əl gəzdirilsə, normal bir şey olsa, o mümkün. Mən xəcalət çəkirəm. Mən gidib talanın bağçalarını bir-bir gəzirəm ki, mən ora nəvələrimi qoyum. Şəhər bağçalarını gəzirəm. Aydındır. Nə olur bu boyda zəhmətkeş muxaqlılar gedib talada hansa bağçalarını baxsın, deyir ki... Aydındır. O məsələ başqa məsələ. Onu xahiş edirəm. Bu başqa məsələnin başqa cür qoyuluşdur, başqa cür, başqa cür. Nəyində deyim, mən bizim zona üçün Agrolizing Ucar Mecray baza deyək, keçmiş bazada yerləşir, Takıtalı zonası üçün. Mən orada o texnika ilə əlaqədar olmuşam. Orada hansı istəsən texnika var, pres bağlayanından tutmuş, hamısı var, o drabilkadan tutmuş. Onu da mən orada şəxsən əlim-əlimin yanında da olmuşam, müəyyən işlərlə əlaqədar, kombayndır, müəyyən şeylər. Onlar mümkündür. Orada gəldi, birinci ödəniş vəsaiti yüksəkdir. Birinci ödəniş. İlkin ödəniş. 10%-dür mü? İndi 10% olanda 110 min manata şeydir, kombayn, sambola, 110 bin manata. Haradasa təsəvvür edeyim, birinci ödəniş 10 binə gəlib çıxırdı. O qarğıdalı biçən xeydər də biz gətirmişik oradan. Həmin kombayn, həm qarğıdalı biçir, həm buğda biçir. O birisi, o iri biz keçmişdəki kimi çəqayla yığan orada yox idi. Yoxdur. Müraciət edəndə olmadı. Yəni dediyim, mümkündür, amma ilkin ödəniş. Sonra da bizdə əkin sahəsi, yarım hektar mən əkirəm, bir hektar. Elə sahələrdə Şəhsən Mahmudov Abdullah ilə yaxın münasibətdir. Bu il o kişi qarğıdalı biçməkdən ötürü haraları gəzmədi. Səllim malın əlindən o qarğıdalı saxlaya bilmirdi bu qədər vəsait. O malı da ya icra hakimiyyətindən, ya rayondan gəlib kimsə onu eləmir. Özümüz eləyir. Nə olur böyle bütün hamısı düşüb əlində şeylə yolun qırağında zizibil təmizliyir. Nə olur özümüz yaptırırsa kim atır onu?
Ben sahiş edeyim bu bahçe meselesini, su meselesini. Aydınlı. Başka sorun yoksa sağ olun. Buyur Aksakka. Sağ ol. Aksakkal, rayonda, ben sizin sualınızı başa düştüm. Rayonda haradasan minden yukarı ev var ki, hələ tikiləcək. Oyun nazirlik nə vaxt pul ayrılacaqdır, nə vaxt bunlara təhvil verəcək varsa tikiləcək. Cənab prezidentin göstərişi, tövsiyəsi varsa, heç kim ondan qaçan deyil. Özü də bilirsiniz ki, bu dəfələrlə deyilibdir, bəlkə bu zalda deyilibdir ki, tikinti işlərinin aparılması bir icra hakimiyyəti səlahiyyətində deyil. Sadəcə, tikinti prosesində, təhvil təhsil prosesində icra hakimiyyəti bacardıqca çalışır ki, cəmaata kömək olsun, cəmaat istəyən kim olsun. Belə deyək də, siz bizim vətəndaşlarız. Amma tikintiyə pulun ayrılması, tikintinin aparılması, hamısı Fövqəli Hallar Nazirliyi və podraqçı təşkilatlarının əlində olan bir şeydir. Və məlumat üçün deyirəm ki, rayonda haradasa minə yaxın ev var ki, tikilməyini gözləyir. O cümlədən yəni ki, sizinkidir, onun içindədir. Pul ayrılanda tikəcəklər. Allahdan səbir. Sağ olun. Sağ olun, var olun, hörmətli olun. Gəldiniz, abi. Çox sağ olun, hamınıza. Minnətdarlığımı bildirirəm.